Medical Media təqdim edir. Doktor Şumarə Qaracayevanın təqdimatında mətbəxdə həkim var. Kalbasa, sosiska. Bu nədir? Əslində həftə sonları özümə belə icazə verirəm ki, biraz bunu yeyə bilərəm. Hər vaxtınız xeyirli olsun. Bugün mətbəxdə həkim var, səhər yeməyindədir. Saat 12:10 Səhiyyə TV-də biz efirdəyik. Xaqan gördüyünüz kimi əyləşib yemək yeyir, səhər yeməyi yeyir və bugünkü səhər yeməyinin sifarişini Xaqan verib. Və həmişə Xaqan deyirdi ki, mən sağlam qidalanıram, mən fitəm, məndə heç bir problem yoxdur. Hətta tistimdə problemlər çıxanda biraz belə xoşuma gəlməmişdi ki, bəs mən yaxşı yeyirəm, niyə görə? Amma indi deyir ki, bunları həftədə bir dəfə edə bilərəm və mən bunu özümə icazə verirəm. Siz də beləmi düşünürsünüz? Əslində bu fikir mənə özümdən yaranmıyordu. Bəzən trenerlər və yaxud da dietoloqlar bu barədə deyirlər ki, məsəl üçün, həftə ərzində normal sağlam qidalanıb, həftənin bir günü istisna edib özünüzə nələrsə icazə verə bilərsiniz. Çit deyil, el arasında. Düzdür, mən o sözü biraz da abartıram. O həftənin bir gününə o bir həftə yemədiyim hər şeyi sığdırıram. Səhər belə zat, səhər yemək yiyirəm, gün orta, məsəl üçün, axşama cipsimə qədər yiyirəm. Bugün də həftənin cümə günü, sabahda şənbə bazardır və insanlarımız da sosial olaraq daha çox biz alışmışıq artıq səhər yeməkləri görüşlərinə və həm görüşürük yaxınlarımızla, həm də birlikdə yemək yeyirik və burada təbii ki, doğru seçimlər etmək də bizim üçün çox vacibdir, lazımlıdır. Gəlin elə başlayaq, istəyirsiniz elə sizin qəbul elədiyiniz, bax o kalbasa, sosiska mənim belə gözümə. Ən birinci gözümə belə deyək ki, taxılan odur ki, kalbasa sosiska olarmı? Kalbasa sosiska nədir? İşlənmiş ət məhsuludur və məncə olmaz. Səhər yeməyi seçimi kimi kalbasa sosiskanı məsləhət görməzdim. Ümumiyyətlə, məndə belə mövzu açılandı, bir sual yarandı. Deyək ki, biz gedirik də, getdiyimiz məkanların əksəriyyəti hamısı sağlam qida verməyən məkanlardır. Yəni ki, bu tip alternativlərdir və bu nöqtədə bizim seçimimiz nə olmalıdır, biz tamamən intinamı eləməliyik, yoxsa məsəl üçün, bu masada düşünürəm ki, hər halda hamısı ziyanlı deyil, deyə biləcəyimiz nəsə də var. Qidaların miqdarı önəmlidir, bir. İkincisi, dediyiniz kimi, həftədə bir dəfə edəriksə, bunu özümüzə icazə verərik, bilərik əslində və sosial olaraq insanlarla danışa-danışa, hansı niyyətlə yediyin də önəmlidir də, belə deyək ki. Ona görə icazə verə bilərik özümüzə, amma əgər ki, müalicə müddətində deyiliksə, əgər həkim bizə müalicə yazmışdırsa və müəyyən qidaları həmin müalicə müddətində qida rasionumuzdan çıxartmışdırsa, biz maksimal dərəcədə müəyyən müddət doktorumuzun dediyinə riayət eləməliyik, həkimimizin dediyinə. Amma yox, tam sağlamıq, sadəcə həyat tərzimizi sağlam şəkildə qurmaq istəyiriksə, belə səhər yeməyi həftədə bir dəfə seçimi niyə də olmasın? Həm günün ilk yarısı səhər vaxtıdır, yəni qəbul edədiyimiz qidaları yandırmaq məsələsi də var da, yəni gün ərzində yaxşı səhərini yemək yeyib, gün boyunca o bizə enerji verəcək və bu enerjini gün boyuna paylayaraq xərcləyə biləcək və ondan sonra necə qidalanmamız da önəmli olacaqdır. Burada seçimlərə baxaq istəyən. Əslində, burada sağlıqsız bir neçə seçim var, amma geridə qalanlar sağlıqsız deyil. Məsələn, ən sağlıqlı yeməklərdən biri səhər yeməyindən. Əgər
həkimimiz bizə yumurtanı icazəli qoyubsa və məsələn biz indi verilişlər boyunca danışacağıq müxtəlif diyetlərdən histamin diyeti var, yumurtanın çıxarması lazım olan diyet protokolları var. Onlar da mütləq həkim tərəfindən təyin olunmalıdır. Yəni özüm mən kilo verim deyə diyet protokollarını eləməməlidir. Bunlar hamısı müalicəvi diyet protokollarıdır. Bax onlardan eləmirsə, qida rasionunda yumurta varsa və pomidor varsa, pomidor yumurta ən yaxşı, ən doğru seçimdir deyərdim. Məndə bir dənə də sual var bundan bağlı. Araşdırdığımız zaman internetdən müəyyən mənbələrdə yumurtanın ürək ritmini ləngitdiyinə bağlı bir fikir var. Bu halda bu nə qədər doğrudur? İlk fikrim budur, sualım budur. İkincisi, orada da amma bir yandan da deyirək ki, gündə bir yumurta yiyə bilərsiniz. Okey. Səhər vaxtı. Yumurtanın tərkibində nə var ümumiyyətlə? Çəkim sənə. Adam. Olar, biraz. Məncə o seçimlərdənsə bunu yesən daha yaxşı olar. Biraz da qoyum gəl. Yumurtadan qorxmayın. Yumurtadan qorxmayın. Pomidor yumurtanı bax belə bol qəbul eləyə bilərsiniz. Yumurtanın içərisində nə var? İlk öncə ona baxaq. Yumurta niyə yaxşı hesab olunur? Ən yaxşı zülal mənbələrimizdən biridir bizim yumurta. Zülal deyəndə hamı əti nəzərdə tutur. Amma ən yaxşı zülal, ən yaxşı protein mənbəyimiz bizim yumurtadır. Çünki baxın, bir məhsuldan, yumurtadan bir canlı dünyaya gəlir. Yəni o canlının dünyaya gəlməsi üçün lazımlı olan bütün maddələr yumurtanın içindədir. Və bişəndə effekti daha da artır. Amma doğru bişirməkdən söhbət gedir. Necə bişirmək lazımdır? Bax, bu doğru bişirmədir. Çünki yandırmayıblar, yaxşı bişib. O yumurtanı əgər məsəl üçün soyutma yumurtadırsa, onun içinə baxmaq lazım. Sarısı necə bişibdir? İstəsəz ona da baxarıq. Doğru mu bişiriblər yoxsa yox? Gəl baxaq istəyirsiniz buna da. Çünki onu görməyimiz məncə yaxşı olardı. Və qabağımızda bu alternativlər var. Aha. Biz bunun hamısından dada bilərikmi? Yoxsa məsəl üçün artıq yumurtanı yediyimizə görə falan şeydə, məsəl üçün pankekdə qənaət mi eləməliyik? Yumurtanın sarısını da istəyirsiniz göstərin. Bu doğru bişmiş yumurta sarısıdır. Biraz daha belə kayısı kıvamı deyirlər də, daha yumuşaq kimi olsa daha da yaxşı olardı. Ziyanlı olanı hardan bilinir? Bu yumurta sarısının üstü yaşıl qat örtürsə, o bizim üçün zərərlidir, çox bişmişdir. Amma burada görürsünüz, yoxdur. Deməli, tam doğru bişiriblər. Və biz bu yumurtanı yeyərək heç bir zərərli təsirini görməyəcək. Yəni, doğru bişirilmə qaydası əslində budur, deyərdim. Çünki qaynatma dərəcəsi də çox önəmlidir. Çox az bişirməkdə olmaz tanımadığımız yumurtanı. Çünki yumurtadan kənar infeksiyaların keçmə ehtimalı da var. Sağlamlıq əslində mətbəxtdən başlayır. Çünki həkimə bu günləri dünyaya gəldik, həkimdən öncə təbii ki, artıq belə deyək də, pediatr və s. var. Amma dünyaya gəldiyimiz an etibarilə ən bizim ilk başladığımız, aldığımız qida ana südüdür və mütləq ki, elə onun tərkibi ilə də bizim sağlamlığımızın təməli qoyulur. Dəli. Zaten bu mövzunda ayrıca biz işləyəcəyik yaxın günlərdə, çünki çox vacib bir mövzudur. Ana südü, xüsusilə süd verən anaların qidalanması. Çünki uşağın ilk belə deyə, bağırsaq florasının formalaşmasında ana südü mühüm, əhəmiyyətli rol oynayır. O, uşağın gələcəyinə təsir göstərən ən önəmli faktorlardan biridir. Ona görə də həm süd verən ananın qidalanması və eyni zamanda biz bacardığımız qədər çalışmalıyıq ki, ana südü ilə qidalandıraq uşaqlarımızı. Təbii ki, bəzi faktorlar ola bilər ki, ana südü verməkdə problemlər yaransın, anada səhhəti ilə bağlı problemlər olsun, o başqa bir şeydir. Amma bu mövzuda da mütləq danışacaq. Gəlin, belə ümumi baxaq siz dediyiniz kimi, burada nə var, nələr istifadə edə bilərəm. Məsəl üçün, çörəklərə baxaq. Çörək seçimi, orada müxtəlif çörək seçimləri var. Ağ çörək var, qara çörək var, ondan sonra təndir çörəyi var, simit var. Hansı çörəyi seçim olaraq edərdim? Mən ya simit götürərdim, ya da qara çörək götürərdim. Deyərsiniz ki, bəs simitin kalorisi yüksəkdir axı, amma orada küncüt toxumu var. Qızarıbdır, düzdür, amma lifi var içində. Tənzimləyir onda. Tənzimləyir. Qara çörək içində lifi var, tənzimləyir. Amma mən bu çörəyi nəyinə yeyirəm? O daha önəmlidir. Bəzən hər şeyi çörəyin üstünə atırlar. Çörək olmaz, olmaz, olmaz. Düzdür, mən uzun bir müddətdir ki, həyat, ümumiyyətlə,
həyat tərzi olaraq çörəkdən istifadə etmirəm. Nə qara çörək, nə ağ çörək istifadə etmirəm. Amma kimsə seçim olaraq çörəklərdən, ağundan hazırlanan məhsullardan istəyirsə, bax, qara çörəyi məsləhət görərdim və çörəyi nə ilə yeyəcəyimiz çox önəmlidir. Çörəyin üstünə, məsələn, yağ sürtmək. Bizim ən çox sevdiyimiz alışqanlıqlardan biridir. Düzdürmə, bax, burada bizim kərə yağımız var. Yağı çəkirik çörəyin üstünə. Səhər yeməklərinin vazgeçilməzi, yaxud da şor çəkirik, yaxud da qaymaq çəkirik. Üstündən də mən burada şokolad yağı sevmirəm, yəni ki, bunu deyim. Yəni, seçim olaraq buradan hansını çıxardardınız desəz, şokolad yağını çıxardardım. Çünki yəni, az miqdarda bir şey yəni, dadmaq üçün istifadə edə bilərlər, amma daha sağlam seçimlər etmək daha uyğun olar. Amma bax, bu mürəbbə dediyimiz bizim baldır burada. Ondan sonra, bax, bu da şokolad. Hə, bu cemdir. Oha, bəli, o. Hə, cem də götürə bilərik, bal da götürə bilərik, azca ondan. İndi nə alınacaq, mən bunu göstərmək istəyirəm. Baxın, çörək lifli çörəkdir. Üstünə yağ sürtdük, üstünə şirin sürtdük də. Ümumiyyətlə, bizi kilo aldıran nədir? Qan şəkərimizin dalğalanmalarıdır. Əgər mən bu çörəyi tək yesəm, bu çörəyin içində lif yoxdursa, ağ çörəkdirsə, mənim qan şəkərimi çox qaldıracaq. Çünki onu həzm eləmək üçün xüsusi bir enerji sərf eləməyəcək orqanizm, yəni həzm fermentləri ifraz olunmayacaq ki, onu həzm eləsin. Çünki bəsit karbohidratdır, çeynəyirəm ağzımda, daha yaxşı xırdalanır, daha kiçik, belə deyək, kiçik şəkərlərə ayrılır və qana sorulur, qanda qan şəkərini qaldırır. Əgər mən bu qara çörəyin üstünə yağ çəkmişəmsə, üstünə cem çəkmişəmsə, nə baş verir? Bu qara çörək liflidir bir. İkinci, yağ, başqa bir qida üstünə elədim. Yağı həzm eləmək üçün mütləq həzm fermentləri ifraz olunmalıdır bizim bədəndən, bağırsaqdan. Deməli, bunun həzminə orqanizm biraz çox vaxt, zaman sərf edəcəkmi? Üstünə şəkər belə olsa, bunun həzmi ağ çörəyin həzmindən daha çətin olacağına görə qan şəkərinin dalğalanması bunda ondan az olacaq. Yəni, daha gec qaldıracaq qan şəkərini. Sizin çəkdiyiniz miqdardan mı gedir söhbət, yoxsa biz... Tamam, tamam üstünə də çəkmək olar, yəni ümumi olaraq çəkməkdən deyirəm. Yəni, bir dilim belə yağ çəkilmiş, üstünə cem çəkilmiş, tamamdır, amma yəni ki, oturdum da 5 dənə bundan yedim, az dalğalandıracaq, elə şey yoxdur. Bir var glisemik indeksi, dediyim o qan şəkərinin birdən-birə qalxması, bir də var glisemik yükü. Yük nədir? Bundan 5 dənəsini yiysəm mən, bir dənə ağ çörək yemiş kimi qan şəkərimi çox qaldıracaq. Bax, şəkər xəstələrinin, sözünüzü kəsirəm, şəkər xəstələrinin etdiyi səhv budur, qara çörəkdir. Qan şəkərimi qaldırmayacaq deyə bir oturma 2-3 dilim yeyirlər, amma yəni, bu da karbohidratdır. Gec də qaldırsa, 2-3 dilimdə qan şəkəri yüksəlir. Yəni, bunu nəzərə alsınlar. Səhər yeməyində ona görə, bax, bunu xüsusi vurgulamaq istədim. Və sonra, bax, biz tək bunu yemirik ki, səhər yeməyində. Düzdür, bax, yumurtanı yedik birinci. Burada istəyirsiniz, mən deyim ki, səhər yeməyində birinci nədən başlayın? Birinci yumurtadan başlayın. Çünki yumurtanın həzmi çətindir. Onu həzm eləmək üçün mədə turşu ifraz eləməlidir ki, orada biraz həzm prosesi geçsin. Mədədə həzm prosesi biraz uzanacaq. Onun üstündən salat yiyin, liflər. Onun üstündən zeytun yiyin, zeytun içində də yağ var, liflər var. Onun üstündən də bunu yiyin. Sizin qan şəkərinizi az qaldıracaq. Yəni, bax, bu sıralama çox vacibdir. Mənə bir sual da maraqlıdır. Çünki biz oturanda səhər yeməyinə, ən az bunların hamısından dada bilmək üçün, tükətmək üçün bir 6 stəkan, 5 stəkan şirin çay qəbul edirik. Bu balansa, deyək ki, hər şeyi siz dediyiniz kimi elədik, bir dənə yumurta yedik, bir damcı çörəyə bunu yaxdıq, cem, yağ. İkinci məsələ çay, şirin çay məsələ. Çünki keçən verişlərimizdə siz şirin çayın beyin hücrələrində təsirindən danışmışdınız. Amma təəssüf ki, vazgeçə bilmirik. Əgər mən şirin çay içirəmsə, üstündən bu ardıcıllığı eləsəm belə, birincidən pozuram. Şirin çay içirəm. Şirin çayın tərkibində nə var? Şəkər, disaxariddir. Yəni, iki dənə şəkərin birləşməsidir. Biz həll eləyirik. Düzdür, bəsit şəkərdir. Biz onu qəbul elədiyimiz zaman ağız boşluğundanca artıq onun mənimsənilməsi başlayır.
gedib yəni həzm sisteminə çatana qədər müəyyən bir hissəsi mənimsənilir, qanda qan şəkərini hop qaldırır. Mən ondan sonra ay yumurta yedim, ay üstündən nə bilim tərəvəzmi yedim, neynədim, artıq qan şəkərimi qaldırmışam. Bu həzm olunandan sonra da ikinci dalğa gəlir, ikinci dalğa da orada qaldırır. Bilirsiniz necə olur? Yəni, bax, belə dalğa qalxdı, biz nə istəyirik ümumiyyətlə? Şəkər dalğası qalxmalıdır. Sonra o belə gec düşməlidir, 3 saat, 4 saata başa düşdünüz ki, acılıq saatımız uzansın. Əgər o dalğa belə qalxıbsa, bu belə düşməmiş, yenə qalxırsa, bu düşür tez aşağıya, qan şəkərimizi aşağı salır, biz ac oluruq, yemək istəyirik. Hə, başlayır əlimiz, ayağımız əsməyə, nəsə axtarırıq şirin, nəsə olsun yanımda ki, mən yeyim, mənim qan şəkərimi normallaşdırsın. Bu, o qədər biz bu dalğalanmaları aşağı-yuxarı pozuruq ki, həm metabolizmamızı pozur, həm bizim şəkər balansımızı pozur orqanizmimizdə. Bax, ən böyük yanlış əslində budur. Yəni, söhbət şəkəri yemə, çörəyi yemə, onu yemə, bunu yemə, o qadağandır, bu qadağandır dansa, mən deyərdim. Birinci, biz necə yemək lazımdır, yəni yemək mədəniyyəti deyim, ümumiyyətlə, yemək qaydası deyim, ardıcıllığı öyrənməliyik, bunlar çox-çox önəmlidir. Suallarım əslində çoxdur. Aha. Birincisi, portakal şirəsi. Bu da var. Yaxşı, sualdır. Çox yükləmiş olmuruq sizcə bədənə. Məsəl üçün, səhər durduq bir dənə portakal şirəsi, tamam. Ardınca belə bir gözəl səhər yeməyi, araya mütləq ki, bir dənə də çay qatacaq. Portakal şirəsi, şirin çay, heç bir fərqi yoxdur. Ya portakal şirəsi içdin, ya bir stəkan şirin çay içdin. Ay faydalıdır, vitamin C var, mən içirəm deyə səhər portakal şirəsini çıxardırlar, içirlər. Səhər yeməyinə başlamazdan öncə. Eyni təsir portakal şirəsində də var. Mən həmişə deyirəm, şirə istəyirsinizsə, portakalın özünü yeyin, yəni şirədənsə, faydadan danışırıqsa biz. Çünki bax, şirəni çıxartdığımız zaman o da işlənmiş məhsul siyasına girir artıq, orada da bəsitləşir. Amma portakalın özün içində lifi də var, qabığı var, yəni içində çox şeylər var da, birlikdə qəbul edirsən, bir də var onun suyunu çıxardırsan, hazır bəsit şəkər də içirsən. Məncə... Əslində mən görəm ki, belə o qədər şeyi doğru çoxdur. Bilib yanlış edirik ki, çünki məsəl üçün bugünə qədər portakal şirəsi bu faydalıdır, təzə sıxılmış, getdi, bir yerə getdi səhər yeməyinə, dərhal bir dənə belə təzə sıxılmış portakal şirəsi, nə bilim, çox bir şey yanlış yaxud bilirik. Greyfurt şirəsi deyəcəklər indi, greyfurt detoks eləyir, mən səhər greyfurt içirəm, portakal içmirəm ki, fərqi yoxdur, hansı meyvə olur olsun. Söhbət onun şirəsindən gedirsə, o bizim qan şəkərimizi qaldıracaq. Yerindəcə sıxılmış təbiisi də olsa... Təbiisi belə olsa, yeməkdən sonra olmalıdır. Aha. Bir dənə də məndə sual var. Bunu mən düşünürəm ki, biraz da zamanımızı da yavaş-yavaş sonuna yaxınlaşır. Geç səhər yeməyi məsələsi. Çünki özəlliklə həftə sonları... tez yuxudan oyanmamaq üçün vəsailə səhər yeməyimizi gecikdiririk. Bu doğrudurmu, yanlışdırmı, nədirsə bunu da sizdən eşitmək istəyərdim. Məncə ən doğru seçimdir, çünki insanın xronobiologiyasına görə, insanın xronoloji ritminə görə səhər saat 12-yə qədər qida qəbulu arzu olunmazdır. Yəni 12-yə qədər biz çay içə bilərik, bitki çay içə bilərik, su içə bilərik. Əslində ilk qida qəbulu insanın xronobiologiyasına görə saat 12-də başlamalıdır. Yəni bu tərəfdən baxdığımız zaman, bəli, səhər yeməyinin gec 12-də qəbulu bizim orqanizmimizə tanış bir şeydir və bizim üçün uyğundur və həmin vaxtı qida qəbul elədiyimiz zaman qidaların həzmi, faydalarını daha çox əldə etmiş olarıq. Aha, onda bir dənə bir sual verəcəm, qısa cavab istəyəcəm. Səhər yeməyini 12-də yesək, nahara haçan edəcəyik, axşam yeməyini haçan edəcəyik və yaxud da bu ardıcılıq vacibdir mi rasiyonumuz üçün? Məsəl üçün, 12-də səhər yeməyi yedim. Belə də bir saat rejimi davamlılığı istəyirəm. Bax, bu da çox önəmlidir. Elə insanlar var, gündə 6 dəfə qidalanır. Əvvəllər çünki belə bir tendensiya var idi, dəb var idi ki, 6 dəfə qidalanıram, metabolizmamı sürətləndirirəm kilo vermək üçün. Bu, hamı üçün uyğun deyil.
və yaxud da 3 dəfə qidalanıram, və yaxud da 2 dəfə qidalanıram. Hamıya aid deyil. Fərdi yanaşma ona görə vacibdir, lazımlıdır. Məncə bunun üçün ayrıca bir veriliş təşkil edərik biz. Mütləq bu haqda danışarıq. Bir dənə belə qısa cavab ki, hani bir saat 12-də səhər yeməyi yedimsə, bu gün ərzində ümumiləşdirsək, fərdiləşdirsək. 3-4 saat aralıqlarla qidalanmaq lazımdır. Bax, o bayaq dediyim dalğalanmalar ki var. Dalğa düşəndə haradasa 3-4 saat vaxt getməlidir. Ondan sonra qida qəbulu olmalıdır. Bu söhbət o aralarda atışdırmalardan da gedir. Atışdırma elədiyiniz amma yenə qaldırırsınız dalğanı. Atışdırma etmədən normal 12-də başlayıb 3 dəfə qidalana bilərsiniz. Axırıncı yeməyinizi ən son saat 8-ə yeyib bitirməlisiniz. Çünki 8-də niyə? 8-dən 3 saat sonra insulin səviyyəsi normal olmalıdır ki, bizim yuxu hormonumuz 11-də melatonin ifraz oluna bilsin. Çünki sonra bizim boy hormonumuz ifraz olunacaq uşaqlar üçün. Yəni, xronobiologiya insan orqanizmi elə qurulub ki, hər bir şey bir-biri ilə, belə bax, ardıcıllıqla, zəncirlə bir-birinə bağlıdır. Və insan sağlamlığı sadəcə qidadan ibarət deyil, bunu da vurgulamaq istəyirəm. İnsan sosial bir, yəni biz sosial bir varlıqıq, biz sosial olaraq, sosial mühitlərdə oluruq, səhər yeməyini birlikdə yeyirik. Orada aldığımız emosiya, insanlarla görüşlərimiz, fikir mübadiləsi aparmağımız, yəni orada durub mən düşünsəm ki, bu mənə olar, bu mənə olmaz, həmin insanı stresə salmaqdan başqa bir şey olmayacaqdır. Ona görə məncə hər bir şeyə bir bütün olaraq baxmaq və hər şeyə bütün olaraq yanaşmaq lazımdır. Belə bir qənaətə gəldim ki, ümumiyyətlə son bizim artıq biz bu layihəyə başladığımızdan bugünə hər bir insan mütləq şəkildə qidalanma ilə bağlı bir həkimə müraciət eləməlidir. Bəli. Sadəcə olaraq burada da biraz şaxələnir. Bəli. Dietoloq, endokrinoloq, nutrisoloq və s. və s. Bunu da biraz istiqamətini kimə getməlidirlər ilk olaraq onu da bilsək. Düşünəm ki, bugünkü mövzumuzu toparlaya bilərik. Son olaraq onu deyim istəyirsinizsə. Ümumiyyətlə, endokrinologiya, göz həkimliyi və yaxud da gastroenterologiya o tibbin sahələridir də, dallarıdır belə deyək. Bir ağac olaraq fikirləşin. Ağacın gövdəsi, budaqları, yarpaqları və məsələn, şəkər xəstəliyinlə məşğul olan insan, piylənməklə məşğul olan, mədə bağırsaqla, göz xəstəlikləri ilə, ürək xəstəlikləri ilə. Amma o xəstəlikləri yaradan ağacın kökləri ki var, düzdür? O köklərdə əsaslarda nə durur? İnsanın qidalanması, həyat tərzi, bağırsaq mikroflorası, daha dərin problemlər durur da, daha dərinliklər durur. Mən deyərdim ki, hansı həkimə müraciət eləməyinizdən asılı olmayaraq, o həkimin bütüncül bir baxışı olması çox vacibdir bu hissədə. Bu dietoloq da ola bilər, bu kardioloq da ola bilər, gastroenteroloq ola bilər. Mən özüm göz həkimiyəm əslində, amma bütüncül bir baxışı olan göz həkimiyəm və daha çox funksional bütüncül təbabətə daha yönəlmişəm. Çünki bugünün insanların buna tələbatının yüksək olduğunu görürəm və buradan da bir elan da vermək istəyirəm ki, çox yaxında bizim efirlərdə mənim özümün müəllimləri ilə birlikdə qarşılıqlı bizim görüşlərimiz olacaq və onları da biz sizinlə bölüşəcək. Bax, bu sizin vurguladığınız, yəni sənin dediyin, bax, bu xaqan bütün nüansları məncə o efirlərdə insanlar cavabını tapacaqlar. Məncə kifayətdir bugün, çox danışdıq. Bugünlük bu qədər. Çox xoş oldu. Dəvətin üçün təşəkkür edirəm. Belə gözəl bir sabah qəhvəltisi ətrafında söhbət eləmək məncə də fərqli oldu. Həm bizim üçün bəhanə oldu ki, mövzumuzu danışaq. Bəli. Həm də bizim öz işimizə veriliş bitdikdən sonra toplantımız olacaq. İki işi bir arada çıxaq. Bəli, süper oldu. Hər kəsə xoş həftə sonu arzulayıram. Ağzınızın dadı pozulmasın deyirəm. Nə yeyiriksə canımıza nuş olsun. Bugünlük bizdən bu qədər. Sağ olun. Hələlik. Hələlik. Doktor Şumarə Qaracayevanın təqdimatında Mətbəxdə Həkim var.